güle güle sana elveda. Xalq artistin Asperi Dostaliyeva ilə faydalı saat. Sizi sevirəm, sevirəm hamınızı. O səndi günlərimdə harda qaldı. Müğənnidən xanımlara məsləhətlər. Nə qədər bacarırsınız gözəl xanımlar? İdman edək. İdman edəyim. Birazdan ARB-də. Hər zaman bu verilişi seyr edəyim, mənim əzizlərim, unutmayın. Baş sponsor Zeytun Bağları, əsas sponsor Ice Med Klinikası, sponsorlar Badamlı və Azərduz.